Hörmətli izləyicilər. Ermənistan hələ də özü üçün dəqiqləşdirə bilməyib ki, sülh istəyir yoxsa müharibə. Doğrudur, yerli rəsmilər, hətta müxalifət də daha çox sülhdən danışırlar, ritorikalarda güya barışıq və əməkdaşlıqdan yanadır, lakin əməl və fəaliyyətləri müstəsna olaraq müharibə işləyir. Nəinki qonşu Azərbaycan və Türkiyə ilə sülh və anlaşma çində yaşamaq məramına Ən absurd odur ki, nə normal inkişaf üçün, nə də müharibə aparmaq üçün heç bir maddi-demoqrafik, iqtisadi hər bir resursu qalmayan bu cırtdan və izqoy ölkə hələ də havaya yumruq atır, özünü qlobal güc mərkəzləri üçün vazgeçilməz məkan qismində təqdim etməyə çalışır. O ümid edilir ki, bu yolla Azərbaycan və Türkiyəyə qarşı ənənəvi əsassız ideyalarını irəli aparıb onlara təzə nəfəs verə biləcək. Zamansa gedir. Azərbaycan tərəfi bir neçə dəfə bəyan edib ki, sülh təklifi həmişəlik mas üzərində qalmayacaq. Ermənistanın sabiq prezidenti Levon Terpetrosyanın vaxtı ilə Qarabağ konflikti ilə bağlı söylədiyi kimi, indi İravana təklif olanlar üçün sabah o yalvara bilər. Çünki kapitulyant ölkənin xüsusən də 44 günlük mübaribədən sonra Azərbaycan və Türkiyənin dəstəyi olmadan ayağa qalxmaq şansı 0-dan aşağıdır. Digər Ermənistan rəhbərliyi, xüsusən də onun radikal revanş is müxalifəti çəhrağı eynəkləri gözlərindən çıxarıb reallığı görmək istəmir. Bir tərəfdən vəziyyətdən çıxmaq üçün güclü dövlət quruculuğundan dəm vururlar, o biri tərəfdən isə Azərbaycan və Türkiyənən barışmazlığı təbliğləməyə, türkə nifrəti körökləməyə özləri özlərini təqzip eləyirlər. Gülünc duruma düşürlər. Çünki bunlar bir-birinə zidd məsələlərdir. Biri varsa, digəri ola bilməz. Təəssüf ki, Güyar daha mütədid mövqeli Nikol Paşinyan da öz xauledə üçünü tarixi məqamı tuta bilmir. Şansları bir-bir buraxır. -bir Prinsipial qərarlar vermək əvəzinə hamını bezdirmiş iki stul siyasətini davam etdirir. Ölkəmizə qarşı ərazi iddiasını bir qədər fərqli terminlərləndə olsa, hiylə gərzésinədirə gətirir. Erməni baş nazir həbelə cər rəsmi Bakı ilə anlaşmanın zəruriliyindən danışır, qar da verdiyi absurd bəyanatlarla özü özünü danır, təqzip eləyir. Bağlı qapılar arxasında isə Qərb və Rusiyanın ikili oyun oynayır. Faktiki heç bir geosiyasi dəyəri qalmayan Ermənistanı yenə bazarlığa çıxarmağa səy göstərir və bəlkə də qaytardılar ümidi ilə yaşayır. Bu xüsusda Qərbə arasira müvafiq siqnallar göndərməyi də unutmur. Sabi xarici işlər naziri Tofiq Zülfüqarovun fikrincə, Azərbaycan rəhbərliyi İrvanın bütün bu hoqqalarını yaxşı görür və iki əsas istiqamət üzrə hərəkət eləyir. Birinci istiqamət ondan ibarət ki, Azərbaycan vətdaşır ermənilər üçün dinc yanaşı yaşamanın cəlb ediciliyini vurğulayan bəyanatlar verir. Üstəlik bu həm də Ankara xətti ilə birgə həyata keçirilir. İkinci yol budur ki, bütün kanallar vasitəsilə təcavüzkərə güclü təsir göstərir. Yəni dünya qədər qədim olan qamçı kökə siyasətə də varır. Bu ona gətirib çıxarmalıdır ki, ermənilər və onların siyasətçiləri gec-tez istənilən revanşist cəhdin mənasızlığına dərk gələsinlər. Üstəlik belə bir istək Ermənistanın elitaları üçün xarakterikdir. Erməni xalqının özücə məncə müharibənin nəticələrini artıq qəbul edib. Revanşist siyasətdən yorulub və ayaqları ilə səs verərək Ermənistanı tərk edirlər. Çünki belə şəraitdə heç bir inkişafın olmayacağını anlayırlar. Bir çox təhlilçilər zəmindilər ki, Ermənistan ən azı Ukrayna-Rusiya müharibəsi bitənədək Azərbaycanla sülh danışıqlarını imitasiya edəcək, ondan sonra da qalib tərəfə qoşulacaq. Əlbəttə Ermənlilər çox istəyirdilər ki, Ukraynada qalib Qərb olsun və Rusiyanı atıb birincinin himayəsinə sığınsınlar. 2022-ci ilin 44 günlüyü müharibədən sonra Erməni cəmiyyəti və siyasi elitasında Rusiyaya, Putina nifrət əhəmiyyətli şəkildə artıb. Bunu sonrakı sorğularda təsdiq edir. Hər cəh işğal Ermənistanı son anda ipdən alıb Azərbaycan tərəfindən tam darmadağından xilas ediyən, Qarabağda ermənilərin nəslinin kəsilməsinə əngəlləyən tək dövlət Rusiyadır. Ancaq Ermənlərin fitrətən nankör və satqın olduqları ciddi alınarsa, onların istənilən an Rusiya atıb Qərbi tutacaqlarına gözləmək olar. Əslində altdan atdan buna hazırlıq da gedir. Bilə bilər ki, Erməni toplumunun başına tarixə nə faciələr gəlibsə, öz satqınlığından, dost-düşmənlərin yerini asanca dəyişmələrindən və məşindən gəlib. İlavan xüsusən də Fransanın dəstəyinə ümid eləyir. Makronun 2-ci müddətə Fransa prezidenti seçilməsi şübhəsiz. Bu yöndə onların iştahını güclə əndirəcək. Rusiya Beynəlxalq Əlaqələr Şurasının eksperti Aleksey Fenenko deyir ki, fransızlar Ermənistanı tamamilə NATO-ya doğru çəkmək istəyirlər. Amerika da bunu istəyir, amma başa düşür ki, Parisin bu işdə şansı daha çoxdur. Axı Fransa da nəhəng erməni lobbisi var. Ona görə də Amerika Ermənistanın KTTƏ-dən çıxıb qərbə meyl göstərmək planını tərəfdəşı Fransiya həvalə edib. Hazırda davam edən Ukrayna ilə bağlı münaqişənin xarakteri nəzərə alınarsa, qərb üçün bu proses xüsusilə əlverişlidir. O zaman Rusiyaya qarşı ikinci cəbhə açılacaq və ya ən azı Rusiya üçün Qafqazda çox ciddi problem yaranacaq. Moskva da əsas diqqətini ona yönəltməli olacaq. Aydındır ki, Ukraynada müharibə başa çatandan sonra Rusiya Qarabağ istiqamətində fəallaşacaq. Məhz bu səbəbdən Amerika və Fransa tələsir. Moskvanı Qafqazdan ciddi şəkildə yayındırmağa çalışır. Qərb Rusiyanın Ukrayna'da bataqlığa düşməsini istəyir. Əməliyyat 2 ayda davam edir və əgər bu proses daha 6 ay uzansa, o zaman Rusiya üçün sadəcə Qafqaz prioritet sayılmayacaq. Qərb Rusiyanın əlindən düşüb məhv olacağına stak edir. Onun bu planında əsas oyuncaqsa İran sayılır. Ancaq burada Ermənistanla bağlı incə bir detal var. Məsələ ondadır ki, NATO-da əsas söz sahiblərindən biri elə qardaş Türkiyədir. Yəni Ermənlər hara vurunuqsalarda, onların iki qonşu türk dövlətindən asılılığı azal안 deyil və yalnız boşuna vaxt itirmiş olacaqlar. Yəni İrvan faktiki özünə yenə tələ qurmaqla məşğuldur. Əslində Rusiya və Qərbün Cənub Qafqazla bağlı diplomatik fəalılığına da ən əvvəl bu prizmadan baxmaq lazım gəlir. Artıq Bakı və İrvana Rusiyadan, Amerika və Fransadan emissar axını başlayır şleyb. Onların hamısı eyni sözü desə də, maraqlar, məramlar əlbəttə ki, fərqlidir. Bu xüsusda girdiyimiz həftə yetərincə kritik sayılabilər. Çünki kimin gerçəkdən regionda qalıcı sabitliyə, Azərbaycan və Ermənistan arasında ədalətli sülhün əldə olunmasına töhfə vermək istədiyi, kiminsə isə sırf öz ölkəsinin maraqlarını təsbit etməyə çalışdığı üzə çıxacaq. Hörmətli izləyicilər, hərbi analitik Ol Parslan İmamqulu deyir ki, Rusiya heç bir şəkildə Azərbaycanla Ermənistan arasında davamlı bir sülhün imzalanmasının tərəfdarı deyil. Çünki Rusiya daha çox maraqlıdır ki, burada münaqişə edən tərəflər olsun və bununla istifadə eləyərək hər iki dövlətin ərazisində müxtəlif bəhanələrlə bir şəkildə öz gücünü qoruya bilsin. Digər bir tərəfdən, Ermənistanın içərisində bir çox siyasi qanadlar var ki, onların da böyük bir qismi Rusiyadan yanadırlar. Ona bağlı müxtəlif təxribatçı terrorist qrupları da vaxtaşırı olaraq həm Azərbaycan-Ermənistan sərhədində, həm də Azərbaycanın daxilində təmizlənməmiş ərazilərdə bir çox terror əməlləri törədirlər. Təbii ki, bu məsələdə Azərbaycanın mövqeyi bir mənalıdır. Azərbaycan daima sülhdən yanadır. Bunun üçün də öz ərazilərinin təmizlənməsində aktiv olaraq cəhəllik fəaliyyətlərlə həyatı keçirir. Bağmayaraq ki, BMT müxtəlif dövrlərdə bir sıra qətnamələr irəli sürüb və bunların heç biri həyata keçirilməyərək kağız üzərində qalıb. Azərbaycan öz gücü və imkanları hesabına cərahli tədbirlər gördü. Təbii ki, bundan sonrakı dövrlərdə də hələsizlərimizə qalmış az miqdarda terror qrupları da eyni şəkildə təmizlənəcək. Bir neçə gün öncə Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonu ərazisindən keçən hissəsində Ermənistan silahlı qüvvələrinin təxribat-diversiya qrupu tərəfindən Azərbaycan Respublikasının dövlət sərhədini keçməyə cəhd göstərməsi faktı deməyə əsas verir ki, onların bu məsələdə Rusiya tərəfindən də, də dəstəkləndiyi şübhəsizdir. Biz dəfələrlə Rusiyanın ikili standartlı davranışlar sərgilədiyinə şahid olmuşuq. Bu gün Ermənistanla Azərbaycan arasında bir çox istiqamətdə sülhün dəstəklənməsi istiqamətində gerəkli diplomatik addımların atıldığını görürük. Təbii ki, bu da Rusiyanın maraqlarına ziddir. Ona görə də bu cür təxribatların Rusiya tərəfindən dəstəkləndiyi ehtimalları çox yüksəkdir.